Salam, aziz YouTube kanalı izleyiciləri. Masazır qəsəbəsində yeni bir həyətimiz satışa çıxıb. 60 kvadratdır, 2 otaqdır. Düz yolun qırağıdır, maşrut yaxınlıqdan işləyir. Keçən istiqamətimizdən tanış edəyin. Bu bizim həyətimizdir. Qiymət 32 min azın. İki otaqdır. Keçək sömümüzün çarşı ilə tanış edəyim. Bu dəhlizdir. Bu bir yataq otağıdır gördüyümüz kimi. Belə bir yataq otağıdır. Bu zalıdır. Belə bir geniş salı var. Bir otaq bir geniş saldan ibarətdir. Hə. Bu mətbəximizdir. Bu mətbəximizdir gördüyünüz kimi. Belə bir mətbəximiz də var. Bu da sanuzelimizdir. Qiymət, əziz YouTube kanal izləyiciləri, 32 min azim. Xahiş olunur, kanala abunə olmağı unutmayasınız. Buyurub, müraciət edə bilərsiniz.